Hər bir xalqın taleyində elə şəxsiyyətlər var ki, onların adı tarixə əbədi olaraq həkk olunur və anıldıqca insana qürur, fəxr hissi bəxş edir. Ümumi liderimiz müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyev də məhz belə bir şəxsiyyətlərdəndir. May ayının 10-da böyük öndərimiz Heydər Əliyevin anadan olmasının 97-ci il dönümü tamam olur. Bu tarixi hər il xalqımız Milli Bayram bu havasında qeyd edir. Əlbəttə ki, bu da səbəbsiz deyil. Çünki müasir Azərbaycanın tarixi Heydər Əliyev adı ilə bilavasitə bağlıdır. Heydər Əliyev bütün həyatını Azərbaycan və Azərbaycan xalqına həsr edibdir. 1993-cü ilin ortalarına qədər baş verən proseslər göstərdi ki, Ulu Öndər Heydər Əliyevin hakimiyyətdə olmadığı müddətdə xalqımızın başına gəlməyəcək müsibətlər qalmadı. Ermənilər tərəfindən torpaqlarımız bir-bir işğal olunurdu. Azərbaycan məhv olmaq, parçalanmaq təhlükəsi ilə üz-üzə qalmışdı. Ona görə də xalqın təkibi, tələbi və xaişi ilə Ulu Öndər Heydər Əliyev 1993-cü ilin iyun ayında ikinci dəfə hakimiyyətə gəldi. Çox ağır bir dövrdə dövlət idarəçiliyinin rəhbərliyinə başlayaraq öndərimiz özünün cəsarətli və fədakarlığı nəticəsində bütün çətinlikləri qısa müddətdə dəf etdi. Azərbaycan məhv olmaqdan xilas etdi. Ona görə də biz haqlı olaraq Heydər Əliyevi xalqımızın xilaskarı kimi dəyərləndiririk. Bundan sonra isə ölkəmizdə sabitlik təmin olunduğu, qanunsuz silahlı birləşmələr ləğv olunduğu, Azərbaycan tərəqqi yoluna çıxdı. Ulu öndərimizin müstəqil Azərbaycan dövlətinin möhkən təməlini, bünövrəsini yaratdı. Bu elə bir bünövrə idi ki, dahi şəxsiyyətin özün dediyi kimi Azərbaycanın müstəqilliyini əbədi və dönməz etdi. 1993-cü ildən 2003-cü ilə dək dahi liderimiz müstəqil dövlətimizin və xalqımızın inkişafı üçün öz həyatını gecə-gündüz çalışaraq, fədakarlıq göstərərək davam etdi. Bir məqamı da vurgulamaq istəyirəm ki, Heydər Əliyev qətiyyətli, uzaq görən, müdrik dövlət rəhbəri olmaqla yanaşı qayğıkeş bir insan idi. Mən özümü çox xoşbəxt hiss edirəm ki, Heydər Əliyevlə görüşmək nəsib olub mənə. İlk görüşümüz 1991-ci ildə. O vaxt mən tələbə idim. Bakı Dövlət Universitetinin fizika fakültəsində təhsil alırdım. Və 1991-ci ilin qış ayları idi. O vaxt Ali Sovetin sessiyası iclasları televiziyada canlı olaraq verilirdi. Heydər Əliyev deputat kimi parlamentdə cəsarətli çıxış etdi. Və bu da o vaxtki hakimiyyətin heç də xoşuna gəlmədi. Ona görə də Heydər Əliyevin çıxışından sonra ona qarşı qərəzli çıxışlar başladı. Belə qərəzli çıxışlar ailəmizdə nifrətlə qarşılandı və çünki ailəmiz Heydər Əliyevi çox böyük hörməti var idi. Anamla qız qalasının yaxınlığından keçərkən Heydər Əliyevin bir neçə sirdaşı ilə orada gördük və biz də ona yaxınlaşmaq istədik. Anam ulu öndərimiz Heydər Əliyevə yaxınlaşıb və ona qarşı haqsızlığın pislədiyini dedi və bildirdi ki, Azərbaycan bu çətin günlərdə siz xilas edə bilərsiniz. Qarabağ problemi yalnız siz həll edə bilərsiniz. Anam xalqımızın məhz onu rəhbər görmək istədiyini dedi və Ulu Öndər hər zaman xalqının yanında olacağını söz verdi. Dedi ki, bu hazırlanmış ssenari idi. Məni də bir tələbə olaraq görmək istədi, yanına dəvət elədi və mənim harada oxuduğumu soruşdu və bu cümlələrlə mənim yadımda qaldı ki, dedi, sən əgər fizika fakültəsində oxuyursansa, sənin çox yaxşı gələcəyin olacaqdır, xalqının layiqli övladı olacaqsan. Bu ideyayla həyatımı davam etdirdim. İkinci görüşüm Ulu Öndərlə Heydər Əliyevlə Caspian American Telecom şirkətinin açılışında qarşılama heyətində olmuşdu. Bütün bunlar xatırlamaqla məqsədim odur ki, Heydər Əliyev çox diqqətli və qayğıkeş insanıdır. Bugün müstəqil Azərbaycan məhz Heydər Əliyevin nurlu, parlaq zəkasının bəhrəsidir. Heydər Əliyev irsi elə bir zəngin xəzinədir ki, bu irsin hər zaman öyrənilməsi həyatı əhəmiyyət kəsb edir. Ulu öndərimizin bugün yanımızda olmasa da, onun işıqlı yolunu uğurla davam etdirilir. Bu yolu layiqincə davam etdirən möhtərəm prezidentimiz İlham Əliyevin siyasəti nəticəsində Azərbaycan güclü, qüdrətli dövlətə çevrilibdir. Azərbaycan bugün dünyada böyük nüfuz, söz sahibi olan müstəqil dövlətdir.
Biz fəxr edirik ki, müstəqil güclü Azərbaycan Respublikasının vətəndaşlarıyıq. İnanırıq ki, hörmətli Prezidentimiz İlham Əliyev və birinci vitse Prezidentimiz Mehriban xanım Əliyevanın rəhbərliyi ilə ölkəmiz daha böyük nailiyyətlərə, zəfərlərə imza atacaq.